Salam dostlar. Deməli bu günlərim abituriyentlərə özəl bir video çəkmək istəyirəm. Çünki mən də abituriyent olanda həmişə açırdım belə motivasiya videolarına, abituriyent videolarına baxırdım və həqiqətən ilham alırdım onlardan. Çox yaxşı təsir edirdi. Həm də bloka az qalıb deyə istədim sizinlə bir tık söhbət edeyim. Mən sizi başa düşürəm. Hətta sizə ən çox başa düşən insanlar sırasında belə ola bilərəm. Çünki mən bu yollardan keçmişəm. Ona görə sizi çox yaxşı həqiqətən başa düşürəm. Bilirəm, başa düşürəm ki, insan bəzən heç eləmək istəmir. Oturursan, deyirsən ki, elə motivasiya gəlsin, durum eləyim, nəsə eləyim, motivasiyanı gözləyirsən. Amma motivasiya oturduq yerə insana gəlmir. Bu mümkün olan bir şey deyildir. Sonra da məndə də olurdu bu. Yəni sizi qınamıram belə bir şeyə görə. Çünki mənim də başıma çox gəlib. Və abituriyentlərin demək olar ki, 90%-nin başına gələ biləcək bir şeydir bu. Oturursan deyirsən ki, motivasiya gəlsin, amma oturacaq yerdən motivasiya heç vaxt gəlmir insana. Yəni oturub gözləsən, insan qocalır həqiqətən, yəni motivasiyanı gözləyəndə belə. Ona görə yəni motivasiyanı gözləmək lazım deyil, durub hərəkətə keçmək lazımdır. Burada ən önəmli amillərdən biri də başlamaqdır. Bilirəm, bəzən başlamaq çətin olur. Yəni adamda motivasiya birdən çətin gəlir, motivasiya bəzən heç gəlmir insana, bəzən çətin olur. Məsələn, mən öz abituriyent vaxtlarımdan misal gətirim. Məsələn, mənim tarixdən zəhləm gedirdi. Həm tarixi çox sevirdim. Tarixlə çox qəribə bir ilişkimiz olub həqiqətən. Bəzən çox sevirdim, bəzən zəhləm gedirdi tarixdən. Məsələn, birdən otururdum, tarixdən zəhləm getdiyi dönəmlərdən danışıram. Tarixi oxumağa heç axotum belə olmurdu. Amma deyirdim ki, qoy durum 5 dəqiqə oxuyum, sonra duraram da, 5 dəqiqə oxuyum. Otururdum 5 dəqiqə oxumağa, özümdə o qədər maraqlar oyadırdım ki, bir də ayırırdım ki, 1 saat, 1 saat yarımda mən tarixin üstündəyəm də. Özümdə yəni şoka düşürdüm ki, mən necə yəni zəhləm getdi bir fənni 1 saat yarımda ki, oxuyuram da. Məsələn, özümdə maraqlar oyadırdım. Balaca rəngli kağızlar olur. Məsələn, onlara qeydlər götürürdüm. Sonra flomasterlər olurdu. Ona da altına xətt çəkirdim maraqlı yerlərin. Yəni insan özündə maraq oyatmağı bacarmalıdır. Yəni maraq oyatmağı bacarmırsansa özündə başqasından yəni maraq və yaxud da ki motivasiya məncə gözləməməlisən. Özünə motivasiya verməyi bacarmalısan. Mən də abituriyent vaxtları məsələn özümə çox motivasiya verirdim həqiqətən. Məsələn, oturdum oxumağa, özümlə danışırdım. Məsələn, dedim ki, Fərdi, sən bunu oxuya bilərsən, niyə də oxuya bilməyəsən? Elə deyirdim, özümlə rəqabətə girirdim və o dərsi oxuyurdum. Bir də görürdüm ki, həqiqətən oxumuşam da, yəni su kimi əzbərləmişəm mən bu dərsi. Ciddən yəni insan özündə maraqlar oyatmağı, insan özünə motivasiya verməyə qədər gözəl bir şey yoxdur ciddən. Gələk ikinci, ən önəmli amilə, həqiqətən də bu amil çox önəmlidir. Özünə inanmaq. Özünə inanmasa insan nə tələbəlik həyatında, nə abituriyent həyatında, ümumiyyətcə bu həyatda heç vaxt uğurlu ola bilməyəcək. Əsas məsələ özünə inanmaqdır. Bilirəm, qarşı tərəflər sizə təzyiq edə bilər. Qohumlar, dostlar, tanış, ailə. İnsanı bəzən təzyiq edirsən, bacara bilməyəsən. Sən məsələn sınaqda zəif yazdın, bacara bilməyəsən, eləyə bilməyəsən. Desinlər. Yəni bunlara fikir verməyin. Həqiqətən biz belə şeylərə fikir verməli olsaq, gərək həyatda yaşamayaq ümumiyyətcə. Onsuz da cəmiyyətin belə bir şeyi var. Sən bacara bilməyəsən, sən eləyə bilməyəsən. Yəni bu sözləri çox eşidirik zaten. İnanıram ki, həqiqətən abituriyentlərin 99% bu sözü eşidir. Çünki mən də çox eşitmişəm şəxsən. Amma yəni həqiqətən fikir verməyin. Zaten onlar sonda siz bacaranda siz görəcəklər bacardığınızı. Yəni ona görə də belə şeylərə fikir verməyin. Çalışın hər zaman özünüzə inanın, özünüzə güvənərək bir addım atın. Özünüzə güvənmirsinizsə o addımı atmayın qətiyyən. Və həqiqətən də əmin olun ki, özünüzə inanmayaraq bir yola çıxsanız, o yolda hər zaman başarısız olacaqsınız. Ona görə bir yola çıxanda hər zaman ən önəmli məsələlərdən biri özünüzə inanmaqdır. Neysə dostlar, qısacası özünüzə gəlin, motivasiya gözləməyin heç kimdən, özünüzə motivasiya verin, hər zaman özünüzə güvənin. İnşallah ki, hər şey yaxşı olacaq, inanıram sizə. Siz də şərhlərdə yazarsınız, motivasiya vermək üçün özünüzə nələr eləyirsiniz, necə eləyirsiniz, imtahanlarda hazırlıq necə gedir. Yazarsınız, inşallah şərhlərdə görüşərik. Hələlik.